Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə. Ürəyinizdə atı günəş olsun, əziz dostlar. Məlumuz olsun ki, bugün Azərbaycan Respublikasının Ali Baş Komandanı Cənab İlham Əliyev canlı yayın vasitəsilə xalqa müraciət elədi və Kəlbəcərin işğaldan azad edilməsi ilə bağlı bəyanatda çıxış elədi. Və biz başqa bir mənzərənin də şahidi olduq. Heydər Əliyev mərkəzinin ərazisində sıravi vətəndaşlar Azərbaycan-Türkiyə bayrağı ilə bərabər Azərbaycan ərazisində qanunsuzluq eləyən, hüquqsuzluq eləyən və Xankəndini, Xocalını, Ağdərəni işğal eləyən Rus ordusunun dəstək verən Rus bayrağını gördük. Və bizdə belə bir şübhə yaranır ki, bu insanlar Azərbaycanın 1991-ci il 18 oktyabr İstiqlal bəyannaməsinə qarşı çıxanlardır. Və görünür ki, o insanlar hələ də müstəqilliyin nədən ibarət olduğunu, müstəqillik nə demək olduğunu hələ də dərk eləmiblər. Və Azərbaycanın prezidentinə və Azərbaycan ordusuna dəstək verən insanlar məhz 44 gün ərzində Azərbaycan torpaqlarını azad eləyən və Zənginanlılar, Cəbrayıllılar, Füzulilər, Qubadlılar Azərbaycan Türkiyə bayrağı ilə şəhərin mərkəzində bayram Şuşanın alınması ilə bağlı bayram tədbirində olanlar idi. Amma çox təəssüflər olsun ki, biz bu iyrənc bir təbliğatı gördük. Xüsusilə Ağdamın və bugün Kəlbəcərin azad olunması münasibətilə işğalçı Rus ordusuna dəstək verən, Rus dövlətinə dəstək verən, Rus imperiyasına dəstək verən Rusiya bayrağı ilə çıxanlardır. Bunlar kimlərdir? Bunlar vaxtilə 1991-ci il dekabr ayında referenduma çıxarılan SSR-in saxlanmasına səs verən insanlardır. Bu insanlar 1991-ci il 18 oktyabrda parlamentdə müstəqilliyimizin əleyhinə səs verən insanlardır. Bu insanlar 37-ci il repressiyası zamanı ermənilərə və ruslara dəstək verən, danuslarla məşğul olan insanlardır. Bolşevik cildində olan insanlardır. Bu insanlar 31 mart soyqırımı zamanı 26 Bakı komissarlığında təmsil edən insanlardır. Bu insanlar Rusiya çarlığı ilə Kürəkçay müqaviləsini imzalayanlardır. Mən başqa söz tapa bilmirəm və bu gerçək həqiqətdir ki, hələ də içimizdə satqınlar, xəyanətkar insanlar var. Dövlətimizi və ordumuzu gözdən salan insanlar var. Dövlətdən küstürmək istəyən insanlar var. Və biz bunu birmənalı olaraq pisləyirik və bu yaraşmaz bir hərəkətdir və 18 oktyabr müstəqilliyimizə və 95-ci il noyabrın 15-də qəbul olunan konstitusiyamıza hörmətsizlikdir. Çünki konstitusiya Azərbaycanın müstəqil bir dövlət olduğunu və hakimiyyətin mənbəyi xalq olduğunu özündə ehtiva edir. Və bu konstitusiya Azərbaycanın üçrəngli bayrağının üzərində qəbul olunub. Xalqın iradəsi ilə qəbul olunub. 95-ci ilin noyabr 15-də referendumla qəbul olunub. Bu konstitusiyanı xalq 2002-ci ildə də, 2009-cu ildə də, 2016-cı ildə də xalqın iradəsi ilə seçilən hakimiyyət prezidentin vəzifə səlahiyyətlərinin artırılmasına səs verən insanlar oldular. Sual olunur. 44 gün ərzində Azərbaycan Silahlı Qüvvələri Rus ordusuna qalib gəlibsə və biz diplomatik yollarla həmin atəşkəs protokolu imzalayan məğlub tərəf olan Rusiya dövlətinin bayrağı ilə niyə çıxırlar? Nəyə görə? Hansı əsaslarla? Deməli, bu insanlar Azərbaycanın müstəqilliyinə,
onun kanun ali prinsiplerini pozanlardı. İllərdir Azərbaycanda korrupsiyanın, rüşvətxorluğun həyata keçirən, qrant alveri ilə məşğul olan, qara qürubçuluq eləyən, yaltaqlıq eləyən insanlardır deməli. Cənab Prezidentinin 2020-ci ildə apardığı islahatlar nəticəsində bu cür pozucu qüvvələr cəzalandırıldılar və Dövlət Təhsil Xidmətinin birbaşa apardığı əməliyyat nəticəsində bu insanlar cəzalandırıldılar. İndi hansı üzlə, hansı əsaslarla keçmiş Prezident Administrasiyasının rəhbəri, keçmiş siyasi şöbəsinin rəhbəri Azərbaycan dövlətinə qarşı meydan oxuyur. Ölkə prezidentinə və ordumuza qarşı meydan oxuyurlar. Bunlar kimlərdir və bunlar hansı əsaslarına və bunun içərisində müxalifət böyük bir hissəsi təşkil edir. Əgər onlar da oradan da müxalifətdirlərsə, bu məsələ ilə bağlı rəsmi mövqe bildirməlidirlər. Ağdamın azad olunması, Kəlbəcərin azad olunması 44 günlük aparılan hərbi zəfərin nəticəsidir və hərbi qələbənin nəticəsidir və Rusiya dövlətinin Azərbaycan dövləti üzərində məğlubiyyətini göstərən amildir. Və belə bir şəraitdə, hətta həmin ərazidə artıq nə Rus ordusu, nə Ermənistan ordusu yoxdur. Nə Kəlbəcərdə, nə də Ağdamda Rus ordusu yoxdur. Yaxşı, Rus ordusu yoxdursa, niyə Rusiya bayrağından çıxırlar onda? Və kimə meydan oxuyursunuz? Siz kimə xidmət edirsiniz? Siz bizim dövlətimizə, bizim xalqımıza xidmət eləmişsiniz o zaman. Və bu birmənalı olaraq qınıyırıq və bu mədəniyyətsizlikdir. Ordumuza və şəhidlərimizə, dövlətimizə ən böyük hörmətsizlikdir. Biz yalnız və yalnız Azərbaycan dövlətinin subyektiyik, vətəndaşıyıq. Biz birmənalı olaraq bu cür hərəkət eləyən, bu cür addımlar atan insanlar mütləq şəkildə cəzalandırılmalıdırlar. Çünki cənab prezident İlham Əliyev başçılıq elədiyi dövlət nə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür, nə də konkret olaraq Avrasiya Birliyi və Gömrük İttifaqının üzvüdür. Nə də Rusiya Federasiyasının hansısa bir quberniyasının bir vilayətidir. Deməli, bu insanlar hələ də müstəmləkə zəhniyyətində SSR təfəkküründə yaşayıblar, SSR təfəkküründə qalıblar və Komünist Partiyasının partiya biletini daşıyan insanlardır. Nəzərinizə çatdırım ki, Azərbaycanda dövlətçiliyimizi, bünövrəsini quran, müasir Azərbaycanın qurucusu və banisi olan Ulu Öndərimiz məhz 20 yanvar faciəsi baş verəndə Rusiyadakı Azərbaycan səfirliyin qarşısına mətbuat konferansı keçirərək Rusiya imperiyasını ifşa etmişdir və Rusiya imperiyasının işğalçı siyasətini qınamışdır və 91-ci il mart ayında parlament kürsüsündə Azərbaycanın müstəqilliyini tələb etmişdir. Və bu tələb əsasında, bilirsiniz ki, Naxçıvan Muxtar Respublikası Azərbaycanın tərkib hissəsi olaraq SSR-dən ayrılması haqqında 17 noyabr 1990-cı il Ali Sovetin sədri kimi Azərbaycan üç rəngli bayrağını qəbul etmişdir. Azərbaycan dövlətinin qurulması 17 noyabrdan başlayır. Ona görə biz müasir Azərbaycanın qurucusu deyirik. Azərbaycan gəncini aldatmaq, Azərbaycan gəncini 70 il işğalla, terrorla qurulmuş totalitar bir cəmiyyətə dönüşdürmək siyasətini aparan həmin SSR elitası o bayrağı dalğalandırmaqla 20 yanvar şəhidlərinə, Xocalı faciəsinə, 47-53-cü il, 88-ci il Qərbi Azərbaycan türklərinin deportasiyasına və 31 mart soyqırımına Kürəkçay, Türkmənçay, Gülüstan müqavilələrini tamamilə unutqan olan insanlardırlar. Onlar əgər həqiqətən sadəlövdülərsə və həqiqətən Azərbaycan xalqı, Azərbaycan dövlətini saymırlarsa və konstitusiyanı pozurlarsa, onlar qanun qarşısında mütləq cəzalanacaqlar. Və bizim istəyimiz odur ki, o insanlar mütləq şəkildə cəzalandırılmalıdırlar. Çünki biz 44 gün ərzində
Rusya imperiyasına qarşı döyüşmüşük. Ordumuzla, dövlətimizlə biz Rus işğalçılardan Şuşanı, Cəbrayılı, Xocavəndi, Ağdamı, Kəlbəcəri, Zəngilanı, Füzulini işğaldan azad eləmişik. Aprel döyüşlərində də biz həmin qələbəni qazanmışdıq. Çocuğun Mərcanlı, Lələtəpə ərazilərini. 2017-ci il Naxçıvan əməliyyatını da qazanmışıq. Biz Gəncədə, Bərdədə, Tərtərdə